Azərbaycan Dövlət Aqrar Universitetinin İnformasiya Texnologiyaları Kafedrasının əməkdaşları tərəfindən nəşr olunan 7 yeni kitab təqdim edilib. Təqdim olunan heyvandarlıqda rəqəmsal texnologiyalar, müasir proqramlaşdırma texnologiyaları, müasir informasiya sistemlərinin idarə edilməsi, rabitə nəzəriyyəsi, informasiya texnologiyalarının əsasları, PowerPoint 2019 və web sistemləri və texnologiyaları adlı vəsaitlər həm professor müəllim heyəti, həm də tələbələrin istifadəsi üçün nəzərdə tutulub. Təqdimat mərasimində çıxış edən universitetin rektoru Zəfər Qurbanov təqdim olunan dərs vəsaitlərinin xüsusilə informasiya texnologiyaları sahəsində təhsil alan tələbələr üçün qiymətli mənbə olduğunu bildirərək müəlliflərə uğurlar arzu edib. Günün tələblərinə uyğun olaraq tədris metodiki vasitələrin, dərs vəsaitlərin və dərsliklərin hazırlanmasında böyük yazımkarlıqla çalışmışdılar. Bu elə bir sahədir ki, informasiya texnologiyaları dünyanın hər bir yerində, bütün universitetlərdə, bütün alimlər tərəfindən demək olar ki, bu sahəyə müraciətlər olunur, işlənilir. Və bizim bu sahədə yazdığımız dərs vəsaitlərindən demək olar ki, birincisi HTML proqram təminatıdır və bu demək olar bütün universitetlərdə tədris olunur. O cümlədən PowerPoint 2019 hal-hazırda bütün müəllimlər, hətta orta məktəb müəllimləri, tələbələr, şagirdlər təqdimat kimi bundan istifadə edirlər, bu proqram təminatından istifadə edirlər. Və ən əsası heyvandarlıqda rəqəmsal texnologiyalarının tətbiqi. Bugün doğrudan da kənd təsərrüfatı sahəsində heyvandarlıqda rəqəmsallaşmanın tətbiq edilməsi, öyrədilməsi, tədris olunması bu doğrudan da bir böyük yenilikdir. Digər çıxış edənlər təqdim olunan kitabların mahiyyətindən həm nəzəri, həm də praktiki biliklərə daha da dərindən yiyələnmək istəyənlər üçün yaxşı vəsaitlər olduğunu diqqətə çatdırıblar.